Azərbaycan Respublikasının əməkdar artisti Elton Hüseynəliyevə çox ağır itki üz verib. Qafqaz İnfo xəbər saytının məlumatına əsasən, müğənninin anası Şura xanım 63 yaşında həyatla əbədi vidalaşıb. Bu barədə Elton həyat yoldaşı Tamilla Hüseynəliyeva Instagram hesabında məlumat paylaşıb. Bu paylaşımdan sonra müğənninin sənət dostları və sosial şəbəkə izləyiciləri Eltona başsağlığı mesajları yazıblar. Allah rəhmət eləsin.